Həm orqanizmə faydalı, həm də əhval yüksəldən tərəvəzin adı açıqlanıb. Rusiyalı endokrinoloq vəziyyət olub Yelena Churakina bildirib ki, balqabağı orqanizm üçün faydalı olan müxtəlif qrup vitaminlər və mikroelementlərlə zəngindir. Həkimin sözlərinə görə balqabağının tərkibindəki fol turşusu, kalium, dəmir, sink və liflər həzmə müsbət təsir edir. Mütəxəssis əlavə edib ki, bu tərəvəzin tərkibində əhval ruhiyyəni yaxşılaşdırmağa və stress səviyyəsini azaltmağa kömək edən triptofan adlı maddə də var. Həkim bu tərəvəzi tərkibindəki xeyirli maddələri zədələmədən hazırlamağın da ən yaxşı yollarını açıqlayıb. Dietoloq Çuraqına deyib ki, balqabağı buxarda pörtlədilmiş və ya qaynadılmış yemək məsləhətdir. Həkim qeyd edib ki, balqabaq bişdikdə zaman xeyirli təsirini saxlayan az saylı tərəvəzlərdən biridir. O həmçinin bildirib ki, balqabaq tumları da kifayət qədər faydalı məhsuldur. Tərkibi maqnezium, dəmir, sink və E vitamini kimi maddələrlə zəngindir və bu elementlər immunitet sisteminin gücləndirilməsi üçün çox vacibdir. "Bununla belə, toxumlar yüksək kalorili olduğuna görə normada istehlak edilməlidir," - deyə həkim bildirib. Eyni zamanda çuraqına xəbərdarlıq edib ki, bəzi insanlarda balqabaq toxumlarına qarşı allergiyə ola bilər və onlar mütləq ehtiyatlı olmalıdır.